Daxili İşlər Nazirliyinin xüsusi təyinatlı dəstələri Bakıda kriminal qruplaşma üzvlərinə qarşı əməliyyat keçirib. Əməliyyat zamanı Lotu Qulinin adamlarından biri öldürülüb. Daxili İşlər Nazirliyinin xüsusi təyinatlı dəstələri Bakıda kriminal qruplaşma üzvlərinə qarşı əməliyyat keçirib. Əvvəllər Cinayət Məcəlləsinin bir neçə maddələri ilə dəfələrlə məhkum olunmuş 1984-cü il təvəllüdlü Müseyib Cəfərovun gizləndiyi yer müəyyən edilib. Onun saxlanılması istiqamətində həyata keçirilən xüsusi əməliyyat zamanı Müseyib Cəfərov polisin təslim ol xəbərdarlığına məhəl qoymadan silahlı müqavimət göstərib. Nəticədə polis silah tətbiq etmək məcburiyyətində qalıb və Müseyib Cəfərov öldürülüb. Judo üzrə Azərbaycan çempionu olan Müseyib Cəfərov Lotu Quli ləqəbi ilə tanınan kriminal avtoritet Nadir Səlifovun yaxın adamlarından biri olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən müxtəlif cinayətlərdə adı keçən Müseyib Cəfərovun xüsusi əməliyyat zamanı məhv edildiyi təsdiqlənib.